Daxili İşlər Nazirliyi daxili qoşunlarının Qəbələ rayonu ərazisində yerləşən N saylı hərbi hissəsinin zabit və gizirləri üçün əsaslı təmir edilmiş yaşayış binasının istifadəyə verilməsinə həsr olunmuş mərasim keçirilib. Tədbirdə iştirak edən Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov hərbi qulluqçulara verilən mənzillərə baxıb, onlarla həmsöhbət olub. Daxili qoşunların yeni tikilidə mənzillə təmin olunan zabit və gizirləri, onların ailə üzvləri göstərilən ali diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Daha sonra nazir General Polkovnik Vilayət Eyvazov daxili qoşunların Qəbələ, Zaqatala rayonlarında və Şəki şəhərində yerləşən hərbi hissələrində olub. Hərbi hissələrin sıra meydanında düzülmüş hərbi qulluqçuların və əskərlərin qarşısında çıxış edən nazir, Ulu Öndərin əsasını qoyduğu İnkişaf və Tərəqqi strategiyasının prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilməsi nəticəsində ölkəmizin iqtisadi qüdrətinin, müdafiə potensialının artdığını, beynəlxalq mövqelərin möhkəmləndiyini bildirib. Dövlət başçısının ümumən ordu quruculuğuna, o cümlədən daxili qoşunların fəaliyyətinin təkmilləşdirilməsinə, maddi-texniki təminatına, iş və məişət şəraitinin daha da yaxşılaşdırılmasına daim xüsusi diqqət göstərdiyini vurğulayıb. Sonra nazir hərbi hissələrin tədris, silah otaqlarında, avtomobil və zirehli texnika parkında, tibb məntəqələrində, yeməkxanalarında olub, hərbi qulluqçuların sosial məişət şəraiti ilə maraqlanıb. Sevda Cəfərova, Əfqan Poladlı, Azərtac.